Bak, bu da bizim son görüntümüz. Sıxan preslərin bak görüntüsüdür, açılan mallarımızın. Hər cür modellərimiz bak belə. Hər gün yeni-yeni çeşidlər gəlir. 3 manat damsı bütün. Paçqada, paketdə, razmerlər ilə damsı. Topdan alan müştərilər üçün indirimlərimiz də var. Ünvanımız Sədərət Ticarət Mərkəzində sıra 5, korpus 2, mağaza 20. Yeni-yeni mallar hər gün gəlir. Mankinlərə doldur şələlə. Burada da mankinlər var, onlara da qəşəm işlər var qoydu. Təzə malların hamısından çıxartarsan bilmir. Hamısından var, başqası. Çox sağ ol, Allah razı olsun. Mətərdin. Boşa gəldi mallar. Super mallar. Təzə gəldim da. Bəli. Mən sənə 25 verməliyəm. Var 25 mat səndə. Gəbəcə belə var idi məndə. Buyur. Allah xeyrinizi versin. Sağ ol, təşəkkürlər. Çox işləməyin ora. Bu bir tərəfə yığın. Ora aşağı dağılacaq. Dəmirin üstünə şeydir. Hamısı bax, çeşidlərimiz türk mallarıdır. Fərqli-fərqli resinkaları ilə donlarımız da gəlib. Çeşidlər çox. Sıra 5, korpus 2, mağaza 20. Sədərət Ticarət Mərkəzində. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Şirniyyat deyil bura. Şirniyyat başqadır. Bizdə şirniyyat deyil, paltar sırasıdır. Şirniyyat sırası başqadır. Donlardan da hər cür azmirlərlə var.